çəkmişsə də, o gün baş verənləri bütün gerçəkləri ilə yalnız bizim kanala və ilk dəfə ətraflı danışır. Haradasa saat 10-un yarısıydı. Dedim, mübarizsən, cavab deysən, şəxsiyyəti düz yad komandasına. Dedim, baş üstü. Elə bu, moment, bu anda ateşkəs pozuldu. Amma, ateşkəs bəli, amma elə də güclü, amma az-az. Dedim, mən qal, dedim, mən də gələm bir, dedim, yox, sən qal burada şəxsiyyətin üstündə, mən qalxıram. Mən qalxana yaxın bu şəxsiyyəti düzdü, mən qalxdım ki, posta. Gördüm, atışma var, amma o qədər də yox. Biraz qaldım aradasa, 20 dəqiqə, 25 dəqiqə qaldım, sonra gördüm, bunlarda daha da gücləndi atışma. Amma əvvəl biz tərəfə atılırdı. Amma indi öz içlərində atışma gedir. Özüm də mətdə qaldım ki, bu bizi atmırlar, necə atırlar öz içlərində. Düşdüm aşağı. Aşağı düşdüm. Kazarma ağzına çatanda dedilər, gördüm şəxsiyyət yoxdur. Yaxınlaşdım, dedim, gezirim Rahimovanı. Dedilər, qalxdı posta. Dedilər, qalxdı posta. Dedim, oxu, mən postdan gəlirəm. Görmədim, oxu, onun bir dənə yolu var. Təzədən, yenidən qalxdım yuxarı, gördüm, yoxdur. Telefonla da, mobilisində də zəng var, amma zəng çatmadı. Birinci çatdı, sonra zəng çatmadı. Zəng çatmadı, zəng vurdum, bölük komandına mərzə edədim ki, mübariz yoxdur. Nəsə, ürəyimə damdı. Getdim. Elə bir ki, ürəyimi boşaltmaq üçün attım ora. Avtomatla attım. Özünüz avtomatdan gülə attınız? Bəli, amma gözlərim dolub pis hiss edirəm özümü. Ata-ata da bunun dediyi sözləri yadıma düşür. Mübariz artıq geri dönməyəcəkdi. O, öz missiyasını başa vurmaq üçün bir dəfəlik gedirdi. Amma arxada ona nigaran qalmasınlar deyə valideynlərinə bir ağrı-acılı məktub yazıb qoymuşdu. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə ürəyim dözmür. Allaha xatir bunu eləməliyəm. Ən azından ürəyim sərinlik tapır. İnşallah şəhid olana kimi bu şərəfsizlərin üstünə gedəcəm. Şəhid olsam ağlamayın, əksinə sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin, çoxlu sədəqə verin. Seyid nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür, vətən sağ olsun. Oğlunuz mübariz. Haqqınızı halal edin. Getdim otağa, qapını açdım, gördüm ki, tələ asılıb veşirkadan. Əlini attım cibinə, gördüm telefonu. Telefona baxdım, telefonu söndü. Telefonu cibinə qoyanda gördüm nəsə kağız, çıxartdım, heç gördüm məktub yazım. Oturdum məktubu oxuya-oxuya, bölük komandirini çağırdım. Çağırdım və bu anda yenidən biz bölük komandindən qalxdıq. Qalxdıq posta, hələ də atışma davam edirdi. Çağırdıq mübariz, mübariz nə qədər. Heç kim səs vermədi. Təbii ki, hava qaranlıqdır, heç nə görünmədi. Cəmi 15 cümləlik bu məktubun hər sətrində mübarizin ürək çırpıntılarını duymaq olur. Bu dəqiqələrdə onun yanında olmaq, onun ateş saçan gözlərinə baxmağı, bir mübariz olmağı yəqin ki, damarlarında azərbaycanlı, türk qanı axan hər bir vətəndaş istəyərdi. O məşhur məktubunu tapan ilk şəxs də Tural Həsənov idi. Məktubu oxuyandan sonra verdim bölüş komandirinə. Dedim, bəlkə nəsə başqa bir şey də olar. Yatağın balıncının altına baxdım ki, yırtılmış məktub var. Bir dəfə yazıb, cürüb onu. Bəli. Və ağlama edib yeni vərəqə köçürüb. Bəli, bəli.